Bayaq qeyd olundu ki, Ruben Vardanyan Qarabağ ermənilərinə çox yad bir insandır. O Qarabağ ermənisi deyil. Ümumiyyətlə, çox ağıllı və qabiliyyətli insandır. Yəni, çirkli pulların yılması sayesinde çox böyük təcrübəyə malikdir. Mən onun Troika Dialog şirkəti çərçivəsində həyata keçirdiyi əməliyyatlarla bağlı kiçik bir araşdırma aparmışdım. Kifayət qədər mürəkkəb bir prosesdir. Pulun mənşəyini müəyyənləşdirmək çox çətindir. Və bu müəyyən bir intellektual qabiliyyət tələb edir. Və bu baxımdan Ruben Vardanyan müəyyən təqdirə layiq xüsusiyyətləri var.